Naxçıvan sakinleri doğum mərkəzindən şikayet edirlər. İddiaya görə burada xəstələrdən pul tələb edilir. Eyni zamanda əməliyyat üçün lazım olan həkim rəyləri verilmir. Uşağın yoxlanılmasına normalde ya sığorta ilə gələndə pul almamalıydılar. Ama birinci 90 manat pul almışdılar məndən. Hətta Naxçıvan bankı ödəməyimi istəmişdilər. Birinci 90 manat onu ödəmişdim. Ondan sonra uşaq olandan sonra uşaq xəstəxanadan çıxardanda çerk yazıb verirdilər. 15 manat ona vermişdim uşağın xəstəxanadan çıxmasına. Bir də keçən dəfə gələndə bulletin lazım idi iş yerinə verməyə. Bir də ona 15 manat almışdılar. Yoldaşımın 9 ay vaxtı tamam olubdu. Əməliyyata ehtiyacı vardı. Əməliyyata almırlar. Deyirlər ki, əməliyyata ehtiyac yoxdur. Özlərində aparat olmadığı üçün göndərirlər başqa həkimə ki, Dopplerdən keçsin. O, əgər rəy verərsə, əməliyyat alınacaq. O, rəy verməsə, yenə də qalacaqdır. Bu da düzgün bir şey deyil. Hal-hazırda üzü müayinəsi də deyir ki, uşaqda problem var, əməliyyata girməlidir. Şöbə müdürü rəy vermir. Yəqin ki, sığorta ilə gəldiyimiz üçündür. Amma o, sığorta vətəndaşların rahatçılığı üçün yaradılıbdır. Bu da düzgün bir şey deyil. Xəstə müraciət edir, hamiləliyin patologiyası şöbəsinə yerləşdirilir, doğuşa yardım komissiyasına təqdim olunur, sənədlərinə baxılır, göstərişi varsa komissiya tərəfindən təsdiqlənib, xəstə keysəri əməliyyatına buraxılır və həkim seçimi də sərbəst olduğundan bəzən xəstə özləri başqa bir həkimə əlavə olaraq müayinəyə getməyini istəyir, onu da normal qəbul edib, göndəriş veririk, əgər dövlət müəssisəsidirsə, ora göndərib yoxladırıq, amma özümüzdə bütün avadanlıqlarımız da var. Rüşvət iddiasına gəldikdə isə mərkəzin baş həkimi bildirib ki, xidmətlər siyasında tibbi sənədlərin, tibbi arayışların verilməsi 34 manat qiymətində qeyd olunub. Amma Naxçıvan Muxtar Respublika Nazirlər Kabinetinin qərarı ilə bizə həmin o tibbi arayışların verilməsi 15 manat miqdarında qəbul olunub və bütün bu ödəmələr publik hüquqi şəxs kimi qəbzlərə ödənilərək rəsmi icra olunur. Qeyd edək ki, Naxçıvan Doğum Mərkəzi həm sığorta şərtləri ilə, həm də publik hüquqi şəxs kimi fəaliyyət göstərir.